Salam hörmətli izləyicilər. Mən bugün sizə şorba qovunun hazırlanması qaydasını paylaşacağam. Bunun üçün birinci maya hazırlayırıq. Bir qaşıq quru maya, bir qaşıq pesuq, bir qaşıq un. Götürürük üzərinə yarım stəkan süd əlavə edib qarışdırırıq. Və qoyuruq mayalanmaya. Xəmirimizin ərzaqları götürürük. 2 yumurta sırpıram. Yarım litrdə süt götürmüşəm. Elaq süt. Bütün ərzaqları qarışdırıram sütün içərisinə. Yüz qram ərinmiş yağ, bir arınca stəkan başaşağı. Bir kilo un götürmüşəm pişirmək üçün. Bir qaşıq sarı köç əlavə edirik sütün üzərinə. Bir çay qaşığı da raziyana qatıram. Xəmirimiz onda ətirli olur. Hamısını qarışdırıram sütün içində. Sonra xəmirimi başlayıram yoğurmağa. Xəmir onunla üzünə duz atıram. Və sütü əlavə edib xəmiri yoğururam. Hazır mayamızı da qatırıq. Və xəmirimizi yoğururuq. Buraya vururam. Üstünü hislə bağlayıb mayalanmaya qoyuram. İndi başlayırıq içliyimizi hazırlamaq üçün. Yenə bizə əzilmiş çərə yağı. Bunu qarışdırırıq. Ədvalarımızı yenə sarı köç, duz, raziyana, istiyot qarışdırırıq. İçliyi hazırdır. İndi qovururuq. Qovrulandan sonra belə rəngi alındı qəşək. Dada duzu yerində. Hərə öz ağız dadına görə hazırlaya bilər istiyotuna, dozuna. Xəmirimiz də mayalandı və kündələri ayırırıq. 11 kündəm alındı. İndi yağ hazırlayırıq.
yuxaları yağlamaq üçün. Yağa da sarıçöş qatmışdım, bir çay qaşığı raziyinə qarışdırdım. Və yuxaları açmağa başlayırıq. Və bir-bir yağlayırıq hamısını. Birinci listə az vururam yağı. Və hamısını bir-biri yağlayırıq. Və mən belə kəsirəm. Siz də belə kəsməyi yoxlayın. Çox gözəl alınır. Hamısı eyni boyda razmerdə olur. Naxışlar da çox gözəl qalır. Qat-baqat. Çox gözəl alınır. Hazırlayıb hamısının ağzı aşağı naxış olan tərəf aşağı yığıram. Qurumasın deyənə. Və başlayırıq içliyi doldurmağa. İndi kündələrimiz hazırdır. Üzərinə yumurta vurub. Lalə toxumu səpirəm və bişməyə qoyuruq. Qovalarımız bax belə alandı. Çox gözəl, xırçıltılı, yumşaq. İstəsə siz də yoxlaya bilərsiniz. Nuş olsun.